1828-ci il fevralın 10-da bağlanan Türkmençə müqaviləsinə əsasən Azərbaycan ərazisi iki hissəyə bölünüb. 1840-cı il islahatından sonra Şimali Azərbaycanın 7000 kvadrat kilometrlik ərazisi Dağıstan vilayətinə birləşdirilib. 9000 kvadrat kilometrlik ərazisi isə Ermənistana verilib. Borçalı, Qarayazı və Zəngəzur kimi bölgələrimiz Ermənistan və Gürcüstana birləşdirilib. 1992-ci ildən başlayaraq Dağlıq Qarabağ və Qarabağ ətrafı rayonlarımız işğal olunub. Bütöv Azərbaycana gedən yol bizdən, Günaz TV-dən başlayır. Hər vaxtınız xeyir, əziz izləyicilər. Günə Azərbaycan televiziyasının həftə sonu proqramında biz dünyada, bölgədə, o cümlədən Günə Azərbaycanda baş verən önəmli hadisələr tədqiq edirik. Bu həftə İranın keçmiş şahının ailəsində yenə növbəti bir itki baş verdi. İran şahının kiçik oğlu özünə qəsd etdi. Bu və İranın Cənubi Qafqazdakı siyasəti ilə bağlı, Azərbaycanla bağlı siyasəti ilə bağlı məsələləri müzakirə etməyi məqsəd edirlər. Studiyamıza politoloq Niyaz Yaqublunu dəvət etmişik. Niyaz bəy, xoş gəlmisiniz. Xoş görmüşük. Niyaz bəy, kiçik Pəhləvinin bu özünü intihar etməsi yenidən Pəhləvi ilə bağlı məsələləri gündəmə gətirib. Beynəlxalq aləmdə və görürük ki, qəzetlərdə bu mövzuya yenə də diqqət artıb. Ümumiyyətlə maraqlı olardı bilmək ki, Pəhləvi ailəsinin İrandakı proseslərə təsir imkanları nə dərəcədədir və ümumiyyətlə Avropa və Amerika Birləşmiş Ştatlarında bunlar nə dərəcədə strukturlaşa biliblər? Pəhləvi ailəsi İranda İslam inqilabı baş verdikdən sonra böyük resursları, böyük maliyyə vəsaitini qəsb edərək özü ilə birlikdə Amerikaya, o cümlədən Avropanın da bəzi banklarına yerləşdirə bildi. Və bu böyük həcmli söhbət özü səhv etməsə böyük maliyyə, yəni resurslarla milyardlarla 10 milyardlarla ölçülən müxtəlif rəqəmlər deyilir, amma bundan bağlı müxtəlif rəqəmlər səsləndirilir ayrı-ayrı mənbələrdən, amma bu rəqəmlər 10 milyardlarla dollarla ölçülür və ayrı-ayrı həm investisiya yatırımlarında var, həm də siyasi, belə deyək ki, investisiyada yönəldilir bu. Məsələn, siyasi investisiya dedikdə nəyə ehtibar edirsiniz, nəyə nəzər edirsiniz? Siyasi investisiya dedikdə mən Pəhləvilərin bir ailə olaraq öz keçmiş hakimiyyətini müəyyən formada bərpa eləmək üçün öz ətrafına, özlərinə bağlı olan qüvvələrlə birlikdə yeni bir siyasi oluşum, yeni bir siyasi hərəkat, siyasi trend yaxud meyllər formalaşdırmaq fəaliyyətini nəzərdə tuturam. Bu, əsas etibarilə Pəhləvilərin özünə bağlı olan ayrı-ayrı media qurumlarının bunlar hamısı Amerikada yerləşir, yoxsa Avropada da var belə qurum? Bu media qurumları, cümlədən də deyək ki, siyasi qurumlar əsasən qərargahlar, mənzil qərargahlar Amerika Birləşmiş Ştatlarında yerləşir, amma bunlar xüsusən Böyük Britaniyada fəaliyyət göstərilir, Böyük Britaniya mövqeyindən fəaliyyət göstərilir və Avropada da yoxsa kontinental Avropada da fəaliyyətləri var, amma qeyd etdiyim kimi Böyük Britaniya və Amerikadakı əsas kimi fəaliyyət, bəli, o Anglo-Sakson dünyasında daha çox fəaldırlar və orada onların dayaqları möhkəndir. Və bu resursların öz siyasi hakimiyyətini geri qaytarmaq, bərpa etmək üçün bu planlara, bu niyyətlərə xidmət edilməsinə yönəldilir. Lakin Pəhləvilərin özlərinin bir siyasi qüvvə olaraq, bir ailə olaraq İranda, yəni ki, İran adlanan ölkədə uzun müddət hakimiyyətdə olmuş, demək 25-ci ildən 79-cu ilə qədər 54 il hakimiyyətdə olmuş bir sülalənin hakimiyyət perspektivləri nə dərəcədə ciddidir, bunu demək çətindir. Çünki Pəhləvi hakimiyyətinin İran üzərində siyasi keçmişinin dərsləri və yaxud onunla bağlı olan hisslər çox məşhumdur və birmənalı deyildir. Pəhləvi rejiminin despotizmi, monarxiyanın ən qatı qəddar formasının tətbiq olunması, o cümlədən iqtisadi sahədə, xüsusilə də Azərbaycan türklərindən bağlı olaraq milli sahədə yürütdüyü siyasət bu ailənin yenidən İran adlanan coğrafiyada siyasi hakimiyyətə bu və ya digər formada gəlməsini və onların hakimiyyətin bərpa olunmasının perspektivini heçə indirir. Bunun şərtləndən çoxlu səbəblər var. Burada qeyd etdiyim milli və iqtisadi səbəblər, siyasi yaddaş məsələsi bu politologiyada da özünün xüsusi çəkisi olan anlamda, yəni siyasi yaddaş məsələsi.
Digər tərəfdən də iqtisadi baxımdan bunların vəd etdiyi elə bir proqram, plan yoxdur. Bunlar siyasi hakimiyyətdə olduğu dövrdə özlərinə yaxın olan çevrəyə, yaxın olan bu ailəyə yaxın olan bir məhdud çərçivəyə imtiyazlar yaratmışdılar və o siyasi İranda siyasi hakimiyyətin verdiyi üstünlüklər yalnız bir neçə ailəyə xidmət edirdi. Bu baxımdan siyasi sahə ilə yanaşı iqtisadi sahədə də bunların verəcəyi bir vədlər, xoş vədlər yoxdur. Digər tərəfdən proseslərin dinamikası da onu göstərir ki, yəni daxili İran daxilində baş verən proseslərin dinamikası onu göstərir ki, Pəhləvilərin bir mənalı şəkildə hakimiyyətdə yenidən bərpa olunması mümkün deyildir. Burada tutaq ki, dırnaq arası deyək, yaşıl hərəkat faaldır, daha çox adı çəkilir, amma yaşıl hərəkatın bəli, özünün, tutaq ki, Pəhləvilər onlara müəyyən mənada dəstək və informasiya dəstəyi verirlər. Amma bunları birləşdirən ideoloji birlikdir, sadəcə mövcud rejimdən narazılıqdır. Nədə ki, mövcud rejimdən narazılıq solçu qüvvələrlə sağçı qüvvələr, tutaq ki, dini fundamentalistləri birləşdirdi, Pəhləvilərin özlərini devirdi. İndiki yaranmış vəziyyətdə Pəhləvilərin özü ilə narazı qüvvələrin, müxtəlif deməli, narazı qüvvələrin birləşməsi mümkündür. Daha doğrusu, müəyyən bir istiqamətdə addım atması mümkündür. Amma burada da əsas narazı kütlənin milli qüvvələr, xüsusən azərbaycanlılar, Azərbaycan türkləri, bəluçlar, kürdlər, ərəblərin olması bu geniş narazılıq, narazı qüvvələrin geniş tandemini yaratmağa imkan verdi. Yəni, Pəhləvilər və onun birləşə biləcəyi qüvvələr yalnız paniranist platformada dayanan qüvvələr ola bilər. Yəni, belə çıxır ki, bax